Yine de Həbib çıxıb dama. Gözü yolda bir görüm ki ya, yarım görükür ya görükmür. Gördü ki karvan görükür. Bir o kadar heyecanlandı, o kadar sevindi. O bizdə deyərlər özünə əl qatdı ki, damdan yıxıldı Həbib ibn Məzahir. Yıxıldı, başı dəydi bir daşa, dünyasını dəyişdi. Hemen o Həbib bir dəfə ölmüşdü. Həbib ibn Məzahir bir dəfə ölmüşdü. Atası tez götürdü, apardı, Həbibi gizlətdi bir dağ otarda. Dedi, Əli yoldan gəlir, narahat olar. Demədi Həzrət Əmirə. Apardı, cənazəni qoydu. Dedi, ağanı rahatlayayım, sonra yer-ver eləyərik. Gəldilər, yerləşdilər. Həzrət Əmir bilir ki, Həbib İmam Hüseyni çox istəyir. Nətər İmam Hüseyin gəlib, Həbib bunun qabağına çıxmır. Gəldilər, yerləşdilər, oturdular. Hazreti Ali Aleyhisselam dedi ki, Məzahir, Həbib hanı? Dedi, ağa biraz narahatlı, süz dincəlmək bizə baxır. Dedi, yo, axı mənim Hüseynimi çox istəyir. Hüseyni apar yanına bir görüşsün. Dedi, ağa narahat olmuyor, duranda gələr görüşər. Dedi, yo, sən məni eşit, Hüseynimi apar Həbiblə görüşsün. Həzrət Əmir bilir hadisə nədir. İmam Hüseyin ağa gəldi, daxil oldu otağa, Həbibin cənazəsi ortada. Əlini açdı ki, Allah, sənin bu bəndən məni çox sevirdi, səni anda verirəm mənim yanında olan hörmətimə. Həbibi həyata qaytar, bizə görə sevinib bu cür olub, ailəsi peşman olmasın. Bir Həbib gözlərini açdı, sarıldı İmam Hüseyin'e. Gəldi Aşura vaqiəsi. Birdən tarixdə bunu nöş danışdım. Çıxar qabağımıza, deyirsiniz, bu nədir görəsən? Həzrət Əmir Aleyhisselam bir neçə nəfərin başının üstüne getmişdi. Biri Həbib ibn Məzahir idi. Gəldi İmam Hüseyin ağa Həbib ibn Məzahirin başının üstünə. Həbib can verir, qanla dolu ağzı, gözləri. Ağa başını aldı mübarək dizinə, gözündən üzündən qanın təmizlədi. Həbib gözlərini açdı, gördü İmam Hüseyin ağadır. Ağa xoş gəldin. Ağa orada bir dənə söz dedi ona. Bu cümlə tarixdə var da bu tərəfini istədim deyib. Dedi, Həbib, istəyirsən yenə qaytarım səni dala. Sən ki bilirsən Allah mənə bu məqamı verib. Dedi, yox ağa da elə sənlə getmək istəyirəm. Yorulmuşam dünyada. Dedi, səndən getmək istəyirəm la, yorulmuşam bu bir vəfa dünyada. Həbib bu Həbib. Xoş hallarına.